Ben de herkes salamlayıram. Bizim programımızda mühendik çıkmağım yok idi. Birden ani moment olanda ben de böyle heyecanlandım. Size dəqiq emin eləyirəm ki, ora başqadır, bura başqadır. Bu 100% belədir. Adım Aydındır. 2005-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetini bitirmişəm. Hər bir gənc tələbənin ən böyük arzularından biri kimi mən də xaricdə təhsili qarşıma məqsəd qoydum və həmin ili Almanya'nın Kassel Universitetinə qəbul oldum. 2010-cu ilə qədər təhsilimi orada davam etdirdim və 2010-cu ildə geri döndüm. Hal-hazırda Azərsun Holding şirkətində marka rəhbəri vəzifəsində çalışıram. 2005-ci ilə qədər təxmini sıxıntının nə olduğunu bilməmişəm, problemin nə olduğunu bilməmişəm deyə bilərəm. Hər hansı bir problemlə üzləşdiyimdə, çətinliklə üzləşdiyimdə, ətrafımdakı insanların, valideynlərin və s. onların dəstəyi ilə asanlıqla bu problemi atlatmışam və hər zaman hər şeyin belə davam edəcəyini zənn eləmişəm. Almanya'dan dəvətnamə gələndən sonra qohum, qardaş, əqraba hamısı yığışdı ki, bəs uşağı göndərik xaricə təhsil almağa. Bu hamı üçün belə bir şeydir, yəni ki, gedəcəm, oxuyacam, qutaracam, gələcəm. Amma mən orada ən azından görmüşəm ki, tələbələrin haradasa 40-50% oxumamış, bitirməmiş geri qayıtdı çətinliklərə görə. Və mən xaricdə təhsilini davam etdirmək üçün 2005-ci ildə Almanya üst tutdum. Birinci işim bu təhsil müddətində 5 ildə ilk anladığım və ən böyük anladığım məsələ bundan ibarətdir. Nə qədər oxusaq da, nə qədər təhsil alsaq da, nə qədər bilik əldə eləsək də, ən böyük dərsi həyatın özü verir, təcrübə verir və insanlarla münasibət qurmaq verir və insanları tanımaq verir. Yəni, bu elə bir təcrübədir ki, elə bir dərsdir ki, bu kitablarda, dəftərlərdə və s. və leksiyalarda, zallarda öyrənilməyən bir şeydir. Gedəndən sonra birinci işim professorla, dekanla görüşdüm. Hə, bu arada deyim ki, mən orada xaricdə ingilisinə təhsil almağa getmişdim və alman dili biliyim təxminən 0 səviyyədə idi. Professorla görüşdüm, mən əmin elədi ki, narahat olma, hər şey yaxşı olacaq ki, 3 aydan sonra sənin təhsil müddətin başlayır və sən ingilisində təhsili davam etdirə biləsən. Bu 3 ayda balışı qoydum başımın altına və Almanyanın gəzmədiyim şəhəri qalmadı. Ora-bura getdik, gəldik və yanvar ayında mənə bir məktub gəldi. Çox üzr istəyirik sizdən. Siz burada ingilisində təhsil ala bilməzsiniz. Səbəbini açıqlamırıq. Biz sizə alman dilinə təhsil almağı təklif edirik. Məktuba baxdım, özümə baxdım, yerimə baxdım. İlk zəng elədiyim adam hər zaman kimi problemlərimi bölüşdüyüm adam atam oldu. Zəng elədim, salam, xoş 5-15, vəziyyət belədir. Dedi ki, alman dilində deyirlər, alman dilində oxu da. Dedim, oxumağını oxuyum, amma yəni, nətər oxuyum? Dedi, heç nə, öyrən alman dilini və salam, göd oxu. Nəysə, vəziyyət elə gətdi ki, mən yaxşı alman dilini öyrənməyə başladım. Bir dənə dahinin dən sözü var, deyir, bir insan fransız dilini 3 günə, ingilis dilini 3 ilə öyrənə bilər, amma alman dilini 30 ildə öyrəndikdən sonra mütləq səhvlərə yol verir. Alman dilini öyrəndikcə hiss edirdim ki, nəsə bəzi şeylər düz getmir. Yəni, mən öyrənirəm, amma bunu öyrənmək başqadır, bunu da təhsil almaq başqadır. 7 etapdan ibarət bir imtihan var idi orada. 6 etapı keçdim, əsas axırıncı etapdır ki, mən onu keçim və təhsilimə başlayayım. 7-ci etapın birincisindən kəsildim, reallığı danışmağa xoşlayıram. 2-ci dəfə şansımı yenə, türklər demiş ki, yəni, zorladım, yenə kəsildim. Və 3-cü şansı mənə verəndə mənə deyirlər ki, bu sənin axırıncı şansındır. Ya keçəsən, ya da geri vətənə qayıdasan. Bütün bacarıqlarımı, qabiliyyətimi, hər şeyimi ortaya qoydum ki, mütləq mən bu imtihandan keçməliyəm. Qorxum da bir dənə idi. Qayıtsam, evdəkilər, nəsil, nəzabət, hamısı bir dənə pres eləyəcəklər ki, bəs flankəsin oğlu getdi, oxuya bilmədi, qayıtdı. Yəni, Allah'a çox şükür, o imtihandan da keçdi. Bu təhsil aldığım kurs müddətində özüm üçün bir şeyi aydınlaşdırdım. Bütün tələbələr ümumiyyətlə, orada, mən elə hesab eləm ki, burada da elədir, 3 hissədən ibarətdir. Birinci, yuxarıda 20% super qabiliyyətdir.
Yəni bunlar elə uşaqlardır ki, informasiyasını ən gözəl şəkildə, ən qısa müddətə alırlar, onu öz həyatlarına uyğunlayırlar və onlar asanlıqla imtahan zamanı onu tətbiq edə bilirlər. Mən bunlardan deyildim. İkinci 20% no comments yazmışam orada. Bunlar nə qədər oxusalar da, nə qədər əziyyət çəksələr də, nə qədər özlərini məcbur eləsələr də alınmır yəni. Yəni götürmək qabiliyyətləri yetəri qədər deyil. Allah çox şükür bunlardan da deyiləm. Mən hiss elədim ki, ortadakı 60%-a aidan. Bu ortadakı 60% yalnız və yalnız 3 şeyi həyatlarına tətbiq elədiyi zaman irəli gedirlər. Bu da mənim həyat devizim olan çalışmaq, çalışmaq və yenə çalışmaqla mümkündür. Çünki nə elə bir super qabiliyyətləri yoxdur ki, bir şey bir dəfə məsələn deyək, oxuyan kimi bunu özlərində analiz eləyib qablarını otursunlar. İki dəfə, üç dəfə eləməlidirlər bunu. Dolayısıyla başqalarının, yəni yuxarıdakıların ayırdığı vaxtdan daha çox vaxt ayırmaqla onların əldə elədiyi nailiyyəti əldə eləyə bilərlər. Amma yuxarıdakıların da bir dənə problemi var. O da müvəffəqiyyət başgicəllənməsidir ki, bir dəfə, iki dəfə, üç dəfə müvəffəqiyyət əldə etdikdən sonra qarşıda çıxan problemi asan görməyə başlayırlar və onu keçmək üçün yetəri qədər zaman sərf eləmirlər. Və bu da sonunda uğursuzluqla nəticələnir. Nəysə, Almanyada təhsilim başladım, universitetə başladım. İkinci zərbə başladığım gün oldu. Yenə dekan yanına getdim. Salam, bəs mən gəlmişəm, yadınızdadır, bil bundan əvvəl gəlmişdim, indi Alman da öyrənmişəm, bu da mənim sertifikatım. Başlamaq istəyirəm. Dedi, bizdə təhsildə bir kiçik bir dəyişiklik olub. Nədir kiçik dəyişiklik? Sizin bakalavrdan bəzi dərsləriniz bizdə tanınmır. Yəni ki, siz bu bakalavrdakı dərsləri əlavə olaraq verməlisiniz, ondan sonra magistraturaya başlamalısınız. Yenə, yox, bu dəfə atama zəng eləmədi. Çünki atama bir də bundan zəng eləsəydim, kişi yəni ürəkdən gedərdi. Bir ildə ona sərf elədim, bakalavrımı bitirdim orada, ondan sonra magistraturaya qəbul olmuşdum, magistraturanı bitirdim və təyyarəyə mindim, Azərbaycana gəldim. Fikrimdə yalnız bu yaranıb. Mən İqtisad Universitetini bitirmişəm, Almanya'da bitirmişəm, bütün şirkətlərin qapıları, pəncərləri hamısı mənə açıqdır və hətta bu dəqiqə öz aralarında mübahisə edirlər ki, yəni kim qarşılayacaq aidini yəni şeydən, aeroportdan. Yəni aeroportda belə bir dəyişiklik olmadı, yəni atam qarşıladı. Gəldim, bu yanlış düşüncə mənim 4 ay işsiz qalmağımla nəticələndi. May ayında gəldim və oktyabr ayına qədər işsiz qaldım. Oktyabrda bunu başa düşdüm ki, yenə də oxumaq başqa bir şeydir, təcrübə başqa bir şeydir. İşsiz qalmağımın da ən böyük səbəbi ondan ibarət idi ki, marketing bitirdiyim üçün marketing sahəsi üzrə işlə axtarırdım, tapmırdım. Və artıq ətrafımdakı insanlar, qohum qardaş, mənə bunu əmin etməyə çalışırdılar ki, Azərbaycanda marketing yoxdur. Mən də onlara bunu ispat eləməyə çalışırdım ki, Azərbaycanda marketing var, amma mən orada deyiləm yəni. Nəysə, auditdə işə girdim. Çox aşağı məbləğdə maaşa, halbuki yəni, buradakı böyük əksəriyyət tələbələr belə olsa, o maaşı işləməzdilər. Və durmadan marketinglə əlaqədar işə axtarırdım, başvurular eləyirdim, uyğun oldu, olmadı. Və son nəticədə Azərsun Holding-də işə düzəldim. Burada bir neçə imtihan oldu, görüşlər, xüsusi adamlarla və s. Və son nəticədə bu nöqtəyə gəldik, çıxdıq. Bütün bu həyatımı analiz elədim, dünənlərim axşam. Analiz eləyəndə də burada bir dənə haşiyə çıxım. Hazırlıq üçün öz-özümə danışıram evdə ki, çünki bu qədər tələbənin qarşısında asan deyil. Çıxışıram, çıxış edirəm öz-özümə. Bu vaxt anam zəng elədi bizə. Üzr istəyirəm, yoldaşıma soruşur ki, Aydın neynir? Deyir, Aydın deyir, Mustafa müəllim kimi durub güzgün qabağında qalışlıq da vurur, yəni hazırlaşır. Və bütün bu həyatımı doğrudan analiz eləyəndən sonra bu nəticəyə gəldim ki, baş verən hər hansı bir uğursuzluq, ümumi uğursuzluğun başlanğıcı olmadığı kimi, hər hansı bir müvəffəqiyyət də ümumi müvəffəqiyyətin başlanğıcı deyil. Bütün həyat əslində uğurlardan və uğursuzluqlardan ibarətdir. Sadəcə, qarşıya çıxan problemi
doğru təyin etmək və sənin o problemi həll etmək üçün nə qədər güc və ya enerji sərf etdiyini də təyin edib və ondan 20% daha artığını ortaya qoyub əldə eləyə biləcəyin uğurun 20% daha altında bir bəklənti içərisində o problemi həll etməyə çalışmalısan. Bu halda 80% halda uğur mütləq sizin də olacaq. Diqqətinizə görə çox təşəkkür edirəm. Bilirəm bu dəqiqə hamınız açsınız. İnşallah yəni burada birə-bir görüşərik. Hamıza minnətdaram.